Kanalımıza müraciət edən Birinci Qarabağ müharibəsində yaralanmış Daxili İşlər Nazirliyinin sabiq əməkdaşı Ceyhun Naibov bildirir ki, o 1997-ci ildə yanacaq doldurma məntəqəsinin partlaması nəticəsində ağır yanıq xəsarətləri alıb. Bədəninin 94% yanıb. Deyir ki, ilk öncələr onunla maraqlanan olsa da zaman-zaman yaddan çıxarılıb və əməliyyatlarını da şəxsi büdcəsi ilə edib. Hal-hazırda müalicə və yenidən əməliyyata ehtiyacı olan vətəndaşın daha ətraflı öz dilindən eşitək. Birinci Qarabağ müharibəsi qazisi 92-93-cü illər Ağdam üzərində gedən döyüşlərdə yaralanmış bir şəxs 93-cü ildə iyul ayının 22-sində Qiyaslı kəndində biz orada öz postumuzda dayananda, yəni ki, ermənilər hücumu baş verdi. Hardasa bir 40 nəfərdən ibarət bir alaydıq. Tağım deyim. O vaxtı biz rota deyirdik, zvot deyirdik. Onlardan, qalanlardan hələ 3-5-10 nəfər olduq. Şəhidlərimiz hamısı Şəhidlər xiyabanında hal-hazırda uyuyurlar. Allah olan yerlərini beşdi eləsin, cənnətdik. O döyüşlərdə də mən ağır yaralandım. Birinci vertolyotla bizi gətirdilər Bakıya. Məni yerləşdirdilər Daxili İşlər Nazirliyinin oran əməkdaşı idim deyə. Hospitalına müalicəmi aldım. Sağaldım, qalxdım ayağa, təzdən qayıtdım öz işimə, gücümə. Çünki mən hələ o işdə xilas etmədə, yanğından mühafizədə işləyə-işləyə öz batalyonumuzla, yəni ki, getmişdik döyüşə. Qayıtdım öz işimə. İşim də davam edirdi. 97-ci ildə də növbədə idim. İdman yarışlarımızla başlayırdı düzün sözü. Həmin o günü mən yarım gün işləyib, səhərsi günü yarışa getməli idim. Elə oldu ki, çağırış baş verdi. Atıldıq maşına, Zabrat Balxanı yolunun üstündə qaz doldurma məntiqəsi yanırdı. 97-ci il, aprelin 25-i, günorta saat 2-3 radələrində biz getdik. Yəni, orada, deməli, onların 3 nəfər şəxs orada həm gəlmişdilər maşını qazla doldurmağa, həm də oranın operatoru idi, oranın yəsi idi, onlar içərdə idi. Onları çıxartdıq çölə, yəni bilavasitə mənim köməkliyimlə, yəni ki, öndə mən idim. Orada sadəcə olaraq qeyri kustarını kən qoyulmuşdu. Divar arxasında biz onu görmürdük, bizim ondan heç xəbərimiz də yox idi. 5 tonluq partlayış nəticəsində mən yandım. Yəni o şəxsləri çıxardandan sonra yerləşdilər 5 nömrəli şəhər klinikasına, 5 saylı yanıq şöbəsinə. Bütün bədənim, 94% yəni ki, bədənimdə hamısı yanıqdır. Bizə apardılar Sabunçu xəstəxanasına 3 saylıya, orada iynə vırdılar, təzdən təcili yardıma, oradan gətirdilər 5 saylıya. Orada da boşum, ən başımızı kəsdilər, doğradılar üstümüzü. Yəni, yatağa uzadandan sonra dərmanı nətər yəni, yer vırdılar bədənimə, yəni özümlə danışıram. Mən bir də 2 aydan sonra yəni, ayıldım, yəni qoymur. Yox, koma da öyle idi. Sadəcə olaraq mənə qoymurdular ayılım. Çünki ayılsaydım o ağrıların nəticəsinə, yəni ki, ürək dözməzdi.
sadəcə olaraq iğnələr, dərmanlar vasitəsilə qoymurdular mənə ayılmağa ki, o ağrıları hiss eləməyim. Heç bir şey mənə göstərmirdilər. Güzgülər də hətta, yəni ki, gizlədirdilər ki, mən özüm-özümü görməyim, eləməyim. Yəni, mən 4 aydan sonra yoldaşıma məcburiyyət qarşısında, yəni ki, o mənim təzqim altında mənə güzgü verdilər, ondan sonra özümü görmüşəm. Ki, yəni ki, nə formadayam, hansı vücuddayam. 5 ay xəstəxanada yatdım, 1 ayda evdə. Ondan sonra yani əməliyyatlar məni sarğıya da narkozla aparırdılar. Mən 21 dəfə narkozun altına girmişəm. 20 dəfə 2 ay yarımın içində 2005-ci ildə də göz qapaqlarımı əməliyyat eləyəndə 21-ci narkozum da onda oldu. Göz qapaqlarını qoyanda, alt göz qapaqlarımı qoyanda 21-ci narkozum onda oldu. Sonradakı belə də belə müalicə o yan bir yan hamısı yəni ki demək olar ki hələ öz hesabıma xəstəxanada gündə birini gətirirdilər, ölürdü, gedirdi. O psixoloji yəni təsir eləyirdi. İnsan orada sağalmaq istəsə də yəni ki sağalmağa doğru gedən insan da yəni ki o psixoloji yəni o təsir bir təsir edir. Mən dedim ki həkim yazdı evə, yəni ki, yaralan qismən. Demək olar, bəli, qismən demək olar ki, tam belə, yəni, yaralar hamısı sağalmışdı, bağlanmışdı. Yəni, evə məni gətirdilər qucağında. Yəni ki, qucağa götürdülər, gətirdilər. Yəni, özüm gəzmirdim. Üstündən bir ay keçəndən sonra o körpə uşağı dar deyib gəzdirən kimi mənə də eləncənə gəzdirdilər bir ayda evdə yatandan sonra. Ondan sonra qalxdım ayağa. İşlədiyim yerdən maraqlanan oldu nə təhər. Yəni o təzə-təzə, o isti-isti hamısı maraqlanır. Amma sonra yatdan elə çıxdıq ki, elə bir günə ki, belə bir həyatda belə bir insan yox. Göz qapaqlarımı qoyduranda da özüm-öz, yəni ki, təqayətimi yığdım, toparladım. Yəni getdim, göz qapaqlarını qoydurdum plastik əməliyyatdan. Olsa bu gözümdə təzdən indi olmalıdır, bu qapaq yerinə oturtulmalıdır. Təzdən bir plastik əməliyyatdır. İndi hal-hazırda da görmə qabiliyyətim demək olar ki, yoxdur, 3-8% arasıdır. Müraciət eləmişəm hörmətli nazirimizə. Cənab General Polkovnik Kəmaləddin Heydərov cənablarına müraciət eləmişəm sosial şəbəkə vasitəsilə. Çünki şəxsən görüşmək yəni mümkün deyil, o bəlli məsələdir. Mavinlərinə müraciət eləmişəm, yəni ki, yəqin ki, xəbər çatdırmayıblar. Mən də məcbur oldum, çıxdım sosial şəbəkəyə. Eşidən oldu, zəng elədilər 3-4 həftə bundan qabaq. Güya kimi hesabat hazırlandı, yəni ki, veriləcək heç bir xəbər yoxdur. Hansı ki, nömrədən mənə zəng gəlmişdi, o nömrəyə də zəng elə maraqlanmaqdan ötürü o nömrə. Telefonu vabşa götürən də yoxdur, bilməm o kabinetdə telefon minaya düşüb, qumbaraya düşüb, xəbərim yoxdur, bilmirəm. Axırı çağırır, amma götürən yoxdur. Amma mən, məsəl üçün, nazirliyin sabit əməkdaşıyam. Yəni, biz, mən millətimə car çəkib, onlardan kömək diləmirəm. Hər kəsən öz evinə bir parça çörək aparır, o boğazından, balasının boğazından kəsib mənə gətirib orada 1 manat, 3 manat. Yəni, mən hesablaşdırmamışam, eləməmişam, mənə lazımdır. Mən sadəcə olaraq öz nazirimə, öz nazirimə müraciət eləmişəm. Gücüm çatmır da, yəni, gücüm çatmır, aldığım təqaüddən ancaq elə evi, uşaqlarımı, kommunal xərclərdi, yəni dolanışığa əməliyyata ehtiyac var, imkanım yoxdur ona. Daxili orqanlarım həmin o yanğın zamanındakı o xəsarətlər indi-indi yaşla özünü görsədir, istəyir ciyərdir, böyrəkdir. Yəni, tam sürətdə həmin o iki dənə kontuziyalarımdır, biri Qarabağda, biri də bu partlayışda, yanğında. İki dənə kontuziyadır, istər-istəməz sinir sistemləm, hamısı öz-özünü görsədir. 2000-ci ilə kimi bir tər düzlük qoşdu, bu iğnələri ayda, ildə 100-200 iğnə qəbul eləməli idi. 2000-ci ildəki bizim orada Bayıldakı ev sürüşmə oldu, bizim evimiz sürüşdü, bir problem də çıxdı ortalığa.
Hə, evsiz qaldıq. Kompensasiya kimi ev pul verdilər. Biz yenə də Bayıldan ev aldıq. İndi o kompensasiya pulundan da biz yenə də müalicədə işlətdik pul. Yenə də oradan da biraz pul düzdük, qoşduq. O müalicəyə getdi o puldan. Ev aldıq özümüzə uyğun, özümüzə düzüb qoşduq buranı. Amma beləncinə kömək maddi cəhətdən. 2003-də, 2005-də gözləri yenə pis olmuşdu. Getdik, öz şotumuza şey elədik, 2004-də yenə həmənki həkimə, yanığın şöbəsinin həkiminə sağ olsun. Sabir həkim, çox göynə yer qədər o insandan mən razıyam. Sağ olsun, kömək elədi. Qapaqlarını düzəltdi, çox gözü çox aşağı çəkirdi. Bu çapıqlar ki, düzü bu, yamaqlar ki, vırılanda o dəri yığılırdı, çəkirdi aşağı gözü. Çox aşağıda idi. Onu kömək elədi, düzdük, qoşdu, qapaq yapışdırdı, elədi. Hə, onu da öz gücümüz elədik, şükür. Nazirlikdən bir dənə kömək istəyirik ki, maddi cəhətdən ki, bizə kömək eləsin. Malcəsinə, əlbəttə ki, malcəsinə kömək eləsin. Görək, həkim var. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.